Ancaq sizdən indi bir də xanım Mehriban Əliyeva, imkan verməyin, Qəbələni talan eləyirlər. Şikayətçi kanalımıza video müraciət göndərərək ölkə rəhbərliyinə səslənib. O, Qəbələ rayon prokurorluğunu rüşvətxor adlandırır və iddia edir ki, onu döyən şəxslər rüşvət verərək azadlıqda gəzirlər. Cənab Prezident, müraciətim sizdədir. Bir də xanım Mehriban Əliyeva. Hadisə yanvar ayının 20-si günündən olub, hələ də cinayətkar köldə gəzir. Şikayətim Qəbələ rayon rüşvətxor prokuroru Məqsəd Orucovdur. Qəbələ rayon məhkəməsi hakimi İsayev Elman, bir də Abbas Əliyevdir. Bunlar məni şəxsən, cənab prezident, şəkilləri görsədirəm, qiymət verin. Bu şəkillərim. Məni bu günə qoyublar, cinayətkar köldə gəzir. Rüşvət alıb prokuror. Maddəni 127.1 qoyur. Ölümə cəhd maddəsi qoymur. Baxın, cinayətkar 8 aydır köldə gəzir, cənab prezident. Xahiş edirəm, rüşvətxor prokuroru, rüşvətxorları qoymayın, imkan yaratsın. Xalqı sizdən incikli salırlar, cənab prezident, rüşvətxorlar. Bu rüşvətxorlar barədə intizam götürün. 13 ildir prokuror Məqsəd Orucov. 13 ildir Qəbələni talan eləyir. Eşitdiyimə görə dəqiq bilməm. Özdə axtarlı millətin nümayəndəsiyəm. Milliyyətcədə ləzgiyəm. Baxın şəkilimə. Baxın, bir də dəqiq baxın şəkillərimə. Çəkin. Çək, yaxşı çək şəkillərimə. Eşitdiyimə görə dəqiq də bilmirəm, 7 yerdə villası var. Tovuzda 3 yerdə, Qəbələdə 2 yerdə. Rüşvətxorun. 13 ildir Qəbələni talan edir. Bütün Qəbələ əhli ondan narazıdır, prokurordan. 2 dəfə girmişəm, qabul eləmir mən. Amma rüşvətxorlar rüşvət almaqdan təri, qarşı tərəfi 5 dəfə girib yanına. Məni qabul eləmir, xahiş eləyirəm. Az xaqlı millətin nümayəndəsi kimi hüquqlarımızı müdafiə eləyin. Bir də cənab prezident, hal-hazırda hüquqsuz vəziyyətdəyəm. Görmə qabiliyyətim 80% itirmişəm. Baxın, bu şəkillərə qiymət verin. İynə dərman yeməkdən daha mən ölürəm. Başım işləmir. Başımın sol tərəfi işləmir. Zərbələrin təsirindən. Buna göz yumur. Hər kəs göz yumur buna. Sizdən xahiş elə imdad istəyirəm. 2003-cü də Qəbələ rayon stadionunda sizin qarşınıza gəlmişəm. Sizə səs verməyə. Amma gəlməyəmə peşmanam. Çünki rüşvətxorlar imkan vermir insanları yaşamağa. Amma Qəbələ rayon stadionuna gəlməyə peşmanam 2003-cü ildə. Sizə səs vermişəm Qəbələ rayon məhkəb stadionunda. Xahiş eləyirəm, dərdimə əlac eləyin. Bu prokurorla hakimləri işdən azad edin. Yazıqdır bu millət. Yazıqdır Qəbələ cəmatı. Polis də bu işin içindədir. Polisin rəisi. Mən bir də təkrar edirəm. Polisin rəisi də bu işin içindədir. Xahiş edirəm bir də. Cənab prezident, imdad əlini sizə uzadıram. Ancaq sizdən imdad, bir də xanım Mehriban Əliyeva. İmkan verməyin, Qəbələni talan edirlər. Cənab prezident, qarşı tərəfdən küllü miqrarda rüşvət alıb. Məqsəd Orucovdan hakim İsayev. Hakim İsayev yalandan deyir ki, mən prokurorla deyir, xəbərim yoxdur. Şəhəsən, məhkəməni elə keçirdilər, elə bir məhkəmə olmayıb Qəbələdə. Bu hadisə olmayıb. Cənab prezident, 7000 eşitdiyimə görə pul alıb. Hələ tək prokuror Məqsəd Orucov. Kiminsə adlarına... Şəxsi qohum qardaşların adına kredit alıblar, küllü məqdər. Bankin adını da bilirəm. Lazım olsa şəxsən görüşsək, bankin adını sizə verirəm. Bankin adına kredit alıb, apar, Məqsəd Orucovun cibinə qoyublar. Məqsəd Orucov da hakimlə yarı bölüb həmin pulu. Hakim deyir, razılaşmayıb o pula. Təzdən Məqsəd Orucov 1000 manat göndərib, eşitdiyimə görə. Bəli, baxın, bax şəkillərimə. Bəli, rəis də bu işin içindədir. Sizin tərəfdarınızda, bax, anam da, qardaşım da Yeni Azərbaycan Partiyasının üzvüdür, yeni böyük qardaşı Mingəçevir şəhərində yaşayır. Sizə müraciət edirəm, rüşvətxanların kökünü kəsin, qandallayın bunları.